Əgər Ermənistan ərazisindən Azərbaycan mövqelərinə, Azərbaycan kəndlərinə atəş açılırsa, təbii ki, biz adekvat cavab verəcəyik və veririk. Ölkə TV-nin məlumatına görə, bunu Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev iyulun 13-də Təhlükəsizlik Şurasının iclasında çıxışı zamanı deyib. Ermənistan saxta məlumat uydurub dövlət sərhədinə xüsusi diqqətin cəlb edilməsi üçün əlindən gələni edir. Dünənki təxribat bu çirkin siyasətin növbəti təzahürüdür. Hesab edirəm ki, bu təxribatın digər səbəbi son vaxtlar Azərbaycanın beynəlxalq arenada çox böyük uğurlara imza atmasıdır, deyə dövlət başçısı çıxışına əlavə edib. Prezident bildirib ki, Ermənistan tərəfinin bütün cəhdləri iflasa uğradı. Azərbaycan öz dövlət sərhədini qorudu. Dövlət başçısı bildirib ki, Ermənistan əsgərləri 1 santimetr belə Azərbaycan torpağına keçə bilməyib. Elə bilməyin ki, biz burada sakidik və heç nədən xəbərimiz yoxdur. Hər şeyi izləyirik və xəbərimiz var. Bunu xalq artisti Afəq Bəşir qızı ölkə az vasitəsilə cəhbə bölgəsinin sakinlərinə müraciətində bildirib. O yaşından asılı olmayaraq, hamını bütöv Azərbaycan üçün ayağa qalxmağa səsləyib. Hamımız bir yumruq olub düşmənə qalib gəlməliyik. Məlum olduğu kimi, Ermənistan Silahlı Qüvvələrinin bölmələri Azərbaycan-Ermənistan dövlət sərhədinin Tovuz istiqamətində mövqeylərimizi ələ keçirmək məqsədi ilə artilleriya atəşindən istifadə edərək hücuma keçməyə cəhd göstərib. Hazırda həmin istiqamətdə döyüşlər davam edir. Təbii olaraq, sosial şəbəkələrdə hazırda ən çox müzakirə olunan, paylaşılan mövzulardan biri Tovuzda baş verənlərdir. Döyüş xəttində baş verənlər təkcə azərbaycanlılar deyil, qardaş Türkiyə xalqı tərəfindən də həyəcanla izlənilir. Twitter sosial şəbəkəsinin Türkiyəli istifadəçiləri bu məqsədlə həştəq yaradıblar. Səninləyiz, Azərbaycan. Həştəq hazırda trenddə ilk sıralarda yer alıb. Ermənistan Silahlı Qüvvələrinin bölmələri Tovuz rayonunun Dondar Quşçu kəndini D-30 topundan atəşə tutub. Bu barədə Müdafiə Nazirliyində məlumat verilib. Bildirilib ki, kənd sakinlərinə heç bir ziyan dəyməyib. Düşmənin bütün təxribatlarına qarşı qoşunlarımız tərəfindən daha sərt cavab tədbirləri görülür.